Realdasınız. Kəlbəcərdə minaya düşərək həlak olan Azərbaycan televiziyasının operatoru Siraj Abışov və Azertac'ın əməkdaşı Məhrəm İbrahimov bugün torpağa tapşırılacaqlar. Hazırda biz Siraj Abışov'un yaşadığı evin həyətində toplaşmışıq. Onunla vida mərasimi keçirilir. İndi qardaşıyla həmsöhbət olacağıq. Şirzad, Allah rəhmət eləsin Siracan. Özü də məcburi köçkünüydü və son sosial şəbəkələrində paylaşımlarında da sevincini, yəni sevincinin həddi hüdudu yox idi. Amma təəssüf ki, o sevincini çox yaşaya bilmədi. Çox təəssüf, yaşaya bilmədi. Biz axırın səfəri qardaşımla mayın 22-si kənddə olduq Qubadda. Evimizi tapdıq qardaşım. Birlikdə şəkillər də paylaşmışdınız. Mən boynumu qucaqladı, dedi inşallah. Uşaqlarımızın toyu burada eləyərik. Getdik babamın qəbrini tapdıq. Danışam bilirəm mən, çətindir. Allah onunla birlikdə dünyasını dəyişənləri, şəhid olanları hər birinə rəhmət eləsin. Vətən sağ olsun. Allah rəhmət eləsin, Allah səbr versin sizə. Qeyd edim ki, Siraj Abışov Sumqayıt Şəhidlər Xiyabanda bir müddət sonra dəfn olunacaqdı. Hazırda onunla vidalaşmağa həmkarları da gəlib, Azərbaycan televiziyasının və digər kanalların operatorları. Onlarla birlikdə həmsöhbət olacağıq. Siraj Abışovla birlikdə son vaxtlar cəbhə bölgəsində birlikdə çalışan Nicatla danışacağıq. Nicat, necə xatırlayacaqsınız Siracı? Siraz, əbəd olaraq bizimlə yaşayacaq. Siraz haqqında çox şey deyim, onlar çox çətindir. Sizə demək bugün. Həm Sirazın arzuları böyüydü. Arzularından biri kəndin görmək idi, ona qismət oldu. Amma çox vaxtsız getdi. Çox. Allah rəhmət eləsin. Fəzail, siz də onunla birlikdə çiyin-çiyinə cəbhə bölgəsində olmuşsunuz. Yəni, nələr yaşamışsınız, nələr görmüşsünüz və Siracı necə xatırlayacaqsınız? Sirac yaxşı yol yoldaşı idi, yaxşı iş yoldaşı idi. Və müharibə bitəndən bir neçə gün sonra biz işğaldan azad olunmuş ərazilərə getdik. Və son 2-3 həftəyə qədər bir yerdə işləyirdik. Yoldaşı neç vaxtlarda qoymazdı. Həmişə yoldaşın çətinliyi olanda çalışardı kömək eləsin, arxada qalanda əl atıb kömək eləyərdi. Ailə canlı uşaq idi, ailəsinə çox bağlı uşaq idi.